Salam, hörmətli izləyicilər və 8-ci sinif tələbələri. Bugünkü video dərsimiz 8-ci sinif dərsliyinin 3-cü bölməsinin ilk dərsidir. Colors influence people. Rənglər insanlara təsir göstərir. Look at the picture of the rainbow and say what colors you see. Şəkildəki göy quşağına baxın və hansı rəngləri gördüyünüzü deyin. Gördüyünüz rənglər əslində hamınızın bildiyi bir rəngdir. Sadəcə təkrarlayaq bir dəfə. Lap aşağıda gördüyümüz bu rəng olur purple. Ondan tünd olan rəng indigo. Sonra blue, green, yellow, orange, red. Do colors influence your mood? Rənglər sizin əhval ruhiyyənizə təsir edir mi? And how? Necə? Is there any connection between colors and culture? Rənglər və mədəniyyətlər arasında bir əlaqə var mı? Baxırıq, bu sualın cavabı əslində bizim mətnimizdə var. Read the text and say what its main idea. Mətni oxuyun və bunun əsas ideyasının nə olduğunu deyin. Colors symbolize almost the same things in many countries. Rənglər bir çox ölkələrdə demək olar ki, eyni mənanı verir. Mümkün deyil. A variantını çıxırıq. Colors symbolize different things in different cultures. Müxtəlif mədəniyyətlərdə rənglər müxtəlif məna ifadə edir. Bu düzdür. Colors can make people happy in many countries. Rənglər bir çox ölkələrdə insanları xoşbəxt edə bilər. Bizim üçün düzgün variant olacaq B variantı. Başlıq olaraq. İndi isə mətni oxuyub tərcümə edək. Mətnin içərisində verilmiş qara hərflərlə olan yeni sözlərinizdir və həmin yeni sözlərin definitionları tapşırıq 3-də verilmişdir. Mətni tərcüməsindən sonra tapşırıq 3-dəki definitionları yerinə qoymağa çalışarıq. Orange is the color of fire. Narıncı rəng ocaq, alov rəngidir. It helps to get things moving. O, hər şeyi hərəkətdə saxlayır. It represents passion and anger to some and liveliness to others. O, bəziləri üçün həvəs, acıq, bəziləri üçün həyat rəmzidir. In China, green is a lucky color for brides. Çində yaşıl rəng gəlinlərin uğurluq rəngidir. It is the color of leaves and trees. Bu, yarpaqların və ağaçların rəngidir. It symbolizes growth in nature and its beauty. O, təbiətdəki artımı və gözəlliyi tərənnüm edir, təsvir edir. It's also a peaceful color which can make you feel calm and relaxed. Bu, elə bir demək, rahatladıcı rəngdir ki, sizi sakit və dincəlmiş hiss elətdirir sizə. It stands for life in some cultures, in others it symbolizes envy. Bəzi mədəniyyətlərdə bu həyat rəmzidir, bəzilərində isə bu demək paxıllıq rəmzidir. Yellow is the color of the sun. Sarı rəng günəşin rəngidir. It's a joyful and musical color. Bu əyləncəli və musiqili bir rəngdir. In many countries it can represent fear or money depending on where on the globe you are. Bir çox ölkələrdə yəni dünyanın globusun hansı hissəsindən asılı olaraq, sənin dünya globusun hansı hissəsində olmağından asılı olaraq bir çox ölkələrdə bu rəng qorxu və ya pul rəmzi ola bilər. In some parts of the world it's associated with fertility. Dünyanın bəzi hissələrində bu məhsuldarlıqla əlaqələndirilir. Blue is the spiritual and intellectual color and encourages daydreaming. Mavi rəng mənəvi və intellektual bir rəngdir. İnsana arzulamağa təşviq edir, cəsarətləndirir. Üçüncü tapşırıqdakı definitionlara aid olan sözləri tapaq. Not related to material or physical things. Demək, maddiyyatla bağlı olmayan olur mənəvi, spiritual. B variantı, desire, a strong emotion, xəyal, güclü bir emosiya, passion, həvəs, ehtiraz. Be a symbol for, nəyəsə simbolizə etmək, stand for. A wish to have the same thing that someone else has. Kiminsə sahib olduğu bir şeyi arzulamaq, istəmək,
ona sahiblənmək arzusunda olmaq. Bu paxıllıqdır. Envy, productiveness, fertility, yəni hər ikisi məhsuldarlıq deməkdir. A pleasant dream liking, thinking or wishing. Xoş, arzuya bənzər düşüncə və ya arzulanma, daydreaming olur. Interesting to know bölməsi. In spite of some legends, and there is really no end of a rainbow. Bəzi əfsanələrin əksinə olaraq deyə bilərik ki, göy qurşağının sonu yoxdur. Rainbows are actually four circles, full circles. Göy qurşaqları əslində bütöv bir çevrədir. But because we can see only a limited distance to the horizon of earth and sky, we see only part of the circle. Biz yer kürəsinin və səmanın horizontal quruluşuna görə məhdud bir səviyyədə çevrənin yarım hissəsini görə bilirik. Baxırıq 4-cü tapşırığa. Discuss the questions, sualları müzakirə edin. Şəkildə gördüyünüz rənglər əslində sizin bildiyiniz rənglərdir. Sadəcə xatırlatmaq edək. White, orange, black, grey, blue, pink, brown, red, green, yellow. What's your favorite color? Sizin sevimli rənginiz nədir? What do these colors symbolize in your culture? Sizin mədəniyyətinizdə bu rənglər nəyi simvolizə edir? Which colors do the people prefer in Azerbaijan and why? Azərbaycanda insanlar hansı rənglərə üstünlük verirlər və niyə? İnsanlar Azərbaycandakı insanları nəzərdə tutarkən hissələrə bölüb, məsələn deyir, young girls, gənc qızlar, gənc oğlanlar, orta yaşlılar, middle aged və elderly, böyüklər hansı rənglərə üstünlük verdiklərini siz izah etməlisiniz. Discuss the questions, sualları müzakirə edin. How do you feel when you see the flag of Azerbaijan and why? Sən Azərbaycanın bayrağını görəndə necə hiss edirsən özünü və niyə? How do you think sportsmen or women feel when they raise our flag? Sizcə idmançı qadınlar və ya kişilər Azərbaycanın bayrağını qaldırdıqda özlərini necə hiss edirlər? Demək, bu haqda öz fikirlərinizi deyirsiniz. Daha sonra interesting to know bölməsi. Bilmək maraqlıdır. Flags were invented in China and they had life or death significance and played a vital part in battles. Bayraqlar ilk dəfə demək Çində ixtirə olunmuşdur və demək, döyüşlərin onun üzərində ölüm və həyat nişanələri vardı. Döyüşlərdə isə əsas rol oynayırdı. If a leader's flag was captured by the enemy, it was all over. Əgər, deməli, liderin, yəni bayrağı qaldıranın, bayraqdarın bayrağını düşmən tərəf ələ keçirərdisə də, döyüş sonlanardı. Strangely enough, qəribə burasındadır ki, the first important flag we know about, which belonged to the first ruler of the Zhou dynasty in about 1100 BC, was white, a color that people in the West now associate with defeat. Qəribə burasındadır ki, bizim eradan əvvəl rəhbərlik edən Zhou dinastisinə, yəni sülaləsinə aid olan bu bayraq ağ rəngdə olubdu. Hansı ki, bu bayraq biz döyüşlərdə istifadə olunurdu. Həmin bayrağı, həmin rəngi indi qərb müdafiə rəmzi kimi demək ortalığa çıxardır. Yəni, müdafiə rəmzi olaraq ağ bayraq müdafiə rəmzi ilə əlaqələndirilir. Read the text about the flags of our four countries and fill in the gaps with the words given below. Bayraq 4 ölkə haqqında olan mətnləri oxuyun və boşluqlara verilmiş sözləri yerləşdirin.
There is a half moon and eight pointed star on the flag of Azerbaijan. Azerbaycan'ın bayrağında yarım ay, yani ay para ve 8 guşeli ulduz var. There are three colors on the national flag of Azerbaijan. Azerbaycan milli bayrağında 3 rengi var. Blue means the unity of Turkic people. Mavi renk Türk halklarının birliğini bildirir. Red means the symbol of the modernity. Kırmızı renk muasirliğin remzini bildirir. Remzidir. Green means the demek symbol of Islamic unity. Yaşıl renk ise İslam birliğinin simvolüdür. The flag of Turkey is red and white. Red, white, with a white crescent moon and a star in its center. Türk bayrağı aypara, ağ renkte, kırmızı bayrağın üzerinde, demek ağ renkte aypara ve ulduzdan ibarətdir. Hansı ki mərkəzdə yerləşir. The name of Turkish flag is ay yıldız or al bayrak, red flag. Türk bayrağının adı ay yıldızdır və yaxud da al bayraqdır. Red and white colors on the flag symbolize the southwestern branch of Turks. Kırmızı ve ağ renkte olan bu bayrak Türklerin cənub-qərb kolunu simbolize edir. The common name names of the flag of the USA are Stars and Stripes, Old Glory and Star Spangled Banner. Demek ABŞ bayrağının ümumi adı ulduzlar ve zolaqlar, köhnə şöhrət, əzəli şöhrət və rəsmi ABŞ bayrağı adlanır. There are 50 stars on the flag. Bayrağın üzərində 50 ulduz var. They show the number of the states in the USA. Onlar ABŞ-dakı ştatların sayını göstərir. Red means courage, kırmızı renk cesaret mənasını verir. White means liberty, ağ renk azadlıq mənasını verir. Və blue means justice, mavi renk isə ədalət rəmzini verir. The British flag is often called the Union Jack. Britaniya bayrağı tez-tez daha çox Union Jack adlanır. There are several emblems on the Union flag. Birləşmiş Union flag'in üzərində, deməli, Birləşmiş bayrağın üzərində bir neçə emblem vardır. They are crosses of three patron saints. Onlar üç müqəddəs himayədarın, demək, kəsişən xətləridir. The red one on the white background belongs to Saint George, a patron saint of England. Deməli, İngiltərənin müqəddəs himayədarı, müqəddəs George'un aid olan simvol kırmızı renktədir və fonu ağ renktədir. The white diagonal one on the blue background belongs to Saint Andrew, a patron saint of Scotland. Ağ renkdə diagonal üzərində olan mavi renk, mavi fona sahib olan renk. Demek müqəddəs Şotlandiyanın müqəddəs himayədarı müqəddəs Andrew'a aiddir. The red diagonal one of the white background belongs to Saint Patrick, a patron saint of Ireland. İrlandiyanın müqəddəs himayədarı olan müqəddəs Patrick'in aid olan kırmızı diagonal ağ fon üzərindədir. Burada kısa şəkildə verilmiş adların qarşısındakı sıtılar saint sözünün qısaldılmışı deməkdir və bu sözün mənası müqəddəs deməkdir. 7-ci tapşırıq project layihədir. Think of a country that you would like to visit in the future. Demək, səfər etmək istədiyiniz bir ölkə haqqında düşünün. Do a search and prepare a preparation about its flag. Həmin o ölkə haqqında bir tədqiqat aparın və onun bayrağı haqqında bir təqdimat hazırlayın. Include the following. Həmin təqdimata, demək, aşağıdakıları daxil edin. Description of the flag, yəni bayrağın
rəngi və mənaları. What each symbol on it represents, hər biri nəyi ifadə edir, and its history, onun tarixi, yəni bu bayrağın tarixi. Demək, bu mövzunun izahı bura qədər. Ümid edirəm ki, sizlər üçün faydalı oldu. Sağ olun.